Hər qadın xoşbəxt olma haqqına sahibdir. Hər qadının yaxşı yaşama haqqı vardır. Haqqınızı biləsiniz, özünüzə dəyər verəsiniz deyə burdayıq. Biz hər qadının sevincinə və kədərinə şərik arzularına dua açıq odur ki, hər birinizi xoş gördük. Xanımlar, mən hər qadının uğuruna şadam. Hər qadının xeyrxahlığını, mərhəmətini, güvənini və həyata keçirdiklərini görərək, yenə də və yenə də əminliklə deyə bilirəm, qadın cəmiyyət üçün ən böyük və ən vacib qüvvədir. Örnəyin, bu dəfə qəhrəmanımdır. Ölkəsinə dünya şöhrətli alim, professor Lütfüzadəni qazandıran qəhrəmanı tanıyacaqsınız. Cəsədinin yandırılaraq sakit okeana tökülməsi vəsiyyətnaməsinə ləğv edib, Azərbaycanda dəfn olunmasını müraciətlə xahiş etdi. Biliyi ilə bir çox ölkələrdə tanınan alim qadının gördüyü böyük işlər. Xoş təəssürat o oldu ki, elmi nailiyyətlər qazanmaqla bərabər Azərbaycanımı da təmsil eləyə bildim. Vətənin yetişdirdiyi gizli, bilinməyən xəzinələrdən biri. Xanımlar, bu verilişin ən böyük avantajlarından biri də mərdlik, xeyirxahlıq, cəsarət, yeri gələndə fədakarlıq nümunəsi olan qadınları tanımaq, tanıdıqca onlardan güc, ümid alaraq inanmaq, inanmaq ki, qadın var olduqca dünya qazanacaq. Ölkəsinə ən böyük şəxsiyyəti, ən böyük qəhrəmanı qazandıran Şahnaz Şahbazadəni tanıdıqdan sonra bir mənalı olaraq bu qənaətə gəlmişəm. Professor Lütfüzadəni mənim təqdimatıma ehtiyacı yoxdur. Onu bütün dünya tanıyır. İllərlə, bütün ömrünü Amerikada yaşayıb, yaradıb, fəaliyyət göstərmiş bir professorun, dahi bir alimin öldükdən sonra ölkəsində bastırılması sualı hər zaman məni maraqlandırmışdı. Axı, necə olur? Burada hansısa bəlkə mistik bir nüanslar var, bəlkə torpağımı çəkir, görəsən bu hansı bir əlaqədir? Bəli, cavab sual verənindir. Məhz Şahnaz Şahbazadə ilə professorun tanışlığından sonra arada yaranan doğmalıq və səmiyyətə əsaslanaraq, dayanaraq onun ölkəmizdəki görüşlərini, konfranslarını, gəliş-gedişini təşkil etmişdi. Məhz Şahnaz Şahbazadə ilə tanışlıqdan sonra professorun yandırılaraq deyil, öz ölkəsində torpağa dəfn edilməsinə müvəffəq ola bilmişdi. Bir qəhrəmanı tanıtdığım üçün çox xoşbəxtəm. Öz ölkəsinə qəhrəman qazandıra bilən qadın ekranlarınızda. Mənim taleyyəsim ondan başladı ki, mən ziyalı bir ailədə anadan oldum. Mənim atam, anam ixtisaslı həkim idilər. Mənim atam dünyasını çox cavan ikən, dünyasını dəyişdi 32 yaşında. Mənim anam həmişə arzulayırdı ki, onun evladları ali təhsilli, ilmi dərəcəli, çox ziyalı, şəxsiyyətli, mənəviyyatlı, vətəni üçün gərəkli insanlar olsunlar. Və o bu misiyanı çox şərəflə yerinə yetirdi. Və onun bir mürcüsü, iki mürcüsü var idi. Biz diplomlarımızı gətirəndə o diplom mürcüsünə qoyurdu. Digər mürcüdən isə bizə dəyərli hədiyyələr verirdi. Mənim ən çox həvəsim riyaziyyat və ingilis dilinə idi. Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinə qəbul olundum. Universiteti bitirdikdən sonra universitetdə Tətbiqi Riyaziyyat Fakültəsində saxlanıldım və o məqsədlə ki, aspiranturaya qəbul olmaq üçün. Mən aspiranturaya qəbul olundum. Əyən aspirantura. Aspiranturanı müvəffəqiyyətlə bitirək, o zaman təyinat var idi. Təyinatla həmin kafedrada Texniki Universitetin informasiya texnologiyaları proqramlaşdırma kafedrasında müəllim olaraq saxlanıldım. Və dissertasiyanı uğurla müdafiə elədim ona görə ki, mən dissertasiyanın təsdiqimi 9 günə aldım. Bu məni çox təəccübləndirdi və məni vaxta çağıranda mən ağlaya-ağlaya bu ola bilməz, burada hər hansı bir səhv var. Çünki mən cəmisi 9 gün öncə sənədlərimi vaxta təqdim eləmişəm dedim.
Rəhmətli Cahangir müəllim o məni sakitləşdirdi. Dedi, sizin dissertasiyanızı özüm oxumuşam və rəisiz prezidiuma təqdim eləmişəm. Sizin diplomunuz hazırdır, bir saata diplomunuzu alacaqsınız. Mənə o qədər sevinci bəxş elədi ki, bu mən 9 günə elmlər namizədi diplomumu əldə etdim. Və 95-ci ildən dosent vəzifəsində çalışmağa başladım. Təvazükar alim qadın olmasına rəğmən ömrünün hər ilini dəyərləndirməyə çalışmış. Ev qayğılarına baxmayaraq hər ili elm, təhsil, bilik mübadiləsidir. Belə ki, 32 illik elmi pedaqoji iş təcrübəsinə sahibdir. Azərbaycan Respublikası Lütfüzadə adına Beynəlxalq Müasir Elmlər Akademiyasının həqiqi üzvü, UNESCO Beynəlxalq Kadrlar Akademiyasının fəxri texnika elmləri fəlsəfə doktorudur. İnformasiya texnologiyaları və proqramlaşdırma kafedrası Azərbaycan Texniki Universitetinin Soft Computing üzrə Ümumdünya Konfransının baş katibidir. Həmçinin ölkəyə hədsiz faydası deymişdir. 2011-ci ilin sentyabrın 26-sında Berkeley Universitetinin Elektron Mühəndisliyi və Kompüter Elmləri Fakültəsi ilə Azərbaycan Texniki Universiteti arasında 5 illik memorandum imzalanmışdı. 2017-ci ilin fevralında isə bu memorandumun növbəti 5 illiyə müddətini uzatmışdı. Ondan əlavə Macaristanın Obuda Universitetinin Azərbaycan Texniki Universiteti arasında 5 illik müqavilə imzalanmağa müvəffəq olmuşdur. Rumuniya Universiteti, Texniki Universiteti arasında ABŞ-ın Texas ştatının universiteti arasında 5 illik memorandum imzalanmışdır. Bu diplom mənə 2012-ci ildə Beynəlxalq Fazi Şəbəkələri Cəmiyyəti təqdim edib konfransda. Bu diplomu mənə Şimali Amerika Fazi Prosesləri İnformasiya Cəmiyyəti təqdim edib. Bu diplom isə keçən ilin 7 dekabrında Rumuniyanın Arad Universitetinin fəxri professoru seçilmişəm. Bunu mənə təqdim ediblər. Bu diplomu şəxsən Lütfizadə mənə təqdim edib. 2016-cı ildə Soft Computing üzrə Ümumdünya Konfransının baş katibi olaraq gördüyüm işlərin nəticəsi olaraq Lütfizadənin şəxsən mənə təqdim etdiyi diplomdur. Bu diplomu mənə Meksikanın Fazi Cəmiyyəti İntellektual Sistemlər Cəmiyyəti təqdim edib. Bu diplomu mənə bu il 7-ci Beynəlxalq Konfransının deməli, idarə heyətinin çox maraqlı dəvət olunmuş professor məruzəsinə görə təqdim olunmuşam. Bu diplomu mənə Agora Universiteti təqdim edib. Rumuniyanın Agora Universiteti. Bu diplom isə mənə keçən ilin 2017-ci ilin 12 iyun tarixində mən Macaristanın Ubudu Universitetinə dəvət olunmuşam və Ubudu Universiteti bu diplomu bu fəxri professor diplomudur. Fəxri professor diplomunu təqdim edib. Səkkizinci ildə mənim ilk grantım Hindistanın New Delhi şəhərində CMC Limited planı üzrə oldu. Bu müsabiqə yolu ilə idi. Xoş təəssürat o oldu ki, elmi nailiyyətlər qazanmaqla bərabər Azərbaycanımı da, vətənimi də
təmsil eləyə bildim. Və oradan çox yaxşı təəssüratla qayıtdım. Bizə beynəlxalq sertifikatlar təqdim olundu. Mənim növbəti qrantım 1999-cu ilin Diadə Fondunun qrantını qazanaraq Almaniyanın Zigin Universitetinə yollandım. Orada mənə hər bir şərait yaradılmışdı ki, elmi tədqiqat işini uğurla yerinə yetirim. Və oradan qayıdandan sonra məni Almaniya səfirliyi çağırdı. Mən heç bilmədim nə məqsədlə çağırırlar. Onlar mənə uğurlu elmi tədqiqat işi yerinə yetirdiyimə görə mükafat olaraq 3000 euro dəyərində kompüter avadanlığı ilə hədiyyə etdilər. Mənim növbəti qrantım 2003-cü ildə yenə də Zigin Universitetinə Professor Bunfiklə işləməli oldum. Professor Bunfik Lütfizadə nəzəriyyəsinə yaxın adam, onun nəzəriyyəsi ilə işləyən, onun nəzəriyyəsinə aid konferanslar təşkil edən bir görkəmli alim idi. Mənim Lütfizadə ilə ilk görüşüm 1999-cu ildə Zigin Universitetində keçirilən konferansda oldu. Mən həmin il Zigin Universitetinə qrant udaraq 3 ay müddətində çalışırdım. Və konfransda iştirak eləyəndə mənim çıxışım müddətində mən gördüm ki, professor Lütfizadə mürgüləyir. Mən bir qədər bundan narahat oldum. Ancaq çıxışımı etdim. Çıxışımı edəndən sonra dərhal ilk sualı mənə verən professor Lütfizadə oldu. O mənə elə bir sual verdi ki, Mənə aydın oldu ki, o sadəcə diqqətlə məni dinləyirmiş, mürgüləmirmiş. Ondan sonra digər professorlar da mənə suallarla müraciət etdilər. Suallar cavablandırıldıqdan sonra professor Lütfizadə təkrar mənim yanıma gələrək mənim gördüyüm işi şərh elədi. O elə şərh elədi ki, sanki o bu işi mənimlə birgə görüb və yaxud rəhbərlik edib. Bundan sonra professor Lütfizadə təkrar mənə onunla sıx əlaqə saxlamağı, Berkeley Universitetinə gəlməyi visiting scholar olaraq, yəni dəvət olunmuş professor kimi gəlməyi tövsiyə etdi. Və onun tövsiyəsi ilə mən sənədlərimi Fulbright proqramına verərək həmin proqramı qazandım. Mənim bundan öncə də söylədiyim kimi qrantlarım olmuşdu və mən xarici dövlətdə elmi tədqiqat işləri, tədris məqsədi ilə, mühazirə məqsədi ilə olmuşam və həm tədris etmişəm, həm elmi tədqiqat işi aparmışam. Ancaq Berkeley Universiteti mənim üçün başqa bir aləm idi, başqa bir səhifə idi mənim həyatımda. Laboratoriyada professor Zadə 7-ci mərtəbədə otururdu. Bizim laboratoriya 4-cü mərtəbədə yerləşirdi. O gündə bir dəfə, bəzən həftədə bir neçə dəfə laboratoriya gələr, hamıdan salamlaşardı. O salamlaşanda həmişə deyərdi, siz dəvət olunmuş professorlarsınız, lakin Şahnaz Azərbaycandan gəlib, o Fulbright proqramını qazanaraq gəlib, o bunu süsü vurğulayardı. Professor Zadə hər bir dəvət olunmuş professorlara, eləcə də mənə çox diqqətli, qayğı keşidi, hər bir məişət qayğılarına qədər maraqlanırdı, bizə kömək eləməyə çalışırdı. Çalışırdı, biz tək qalmayaq, özümüzü orada tək hiss eləməyək, əlindən gələni eləyirdi. Mən professor Lütfizadəyə təkcə supervisor, rəhbər kimi deyil, mən ondan atalıq qayğısı da görürdüm. O, hər bir bayramı, hər bir tədbiri məni dəvət edirdi öz evinə. Mən onun evinin artıq bir üzvünə çevrilmişdim. Demək olar, qızına çevrilmişdim. Tədbir bəzən öyle olurdu ki, hər hansı bir bayramda məni digər professorlar və yaxud fakültənin əməkdaşları dəvət eləyirdi, mən razılıq verirdim. Mən bu barədə Lütfizadəyə deyəndə ki, məni dəvət eləyiblər, mən onlarla bu bayramı keçirmək istəyərəm. Lütfi susurdu, sakit səslə deyirdi, Ay Şahnaz, bu bayram ailəvi bayramdır.
Sən də bizim ailənin üzvüsən. Mən dərhal həmin adama imtina eləyirdim və düşünürdüm ki, onlara hə deməkdə tələsmişəm. Həqiqətən də mənim ailəm Lütfünün ailəsidir. Onun xanımı həddindən ziyadə gözəl insan, çox ziyalı, ixtisasca filoloq idi və xeyirxah. O tələbələrini o qədər sevirdi ki, semestr qutardıqdan sonra onları evinə dəvət eləyirdi. Onlarla elə ünsiyyət, elə münasibət qururdu ki, mən bunlardan çox fərəhlənirdim, sevinirdim, özümə örnək götürürdüm, öyrənirdim. O qədər gözəl xanım idi ki, o hər bir sahədə informasiyası olan xanım idi. Hər bir mövzuda o xanımla söhbət eləmək olurdu. Çox pozitiv xanım idi və onunla söhbət eləyəndən sonra bəzən insan, mən özüm çox sakitləşirdim. Bəzən içimdə işıq olurdu, beynimdə işıq olurdu, qəlbim sevinirdi. Ancaq o isə elə zənn edirdi ki, biz sadəcə diskussiya elədik. Çox zaman biz tədbirlərə, bir başqa yerlərə, o istədiyi yerlərə onunla bərabər gedərdik. Mənim 10 aylıq Berkeley-də elmi tədqiqat işim, mən deyərdim ki, mənim həyatımda unudulmaz illərdən oldu. Ona görə ki, elmi tədqiqat baxımından elə bir seminar, elə bir konferans, elə bir simpozium olmurdu ki, mən orada iştirak eləmim. Mənim üçün çox maraqlı idi. Çünki Berkeley-ə seminara gələnlər dünyanın ən görkəmli alimləri, yaradıcıları, Facebook-un yaradıcısı, Amazon-un yaradıcısı, Google-un, Apple-un yaradıcıları, elə bir insanlar gəlib çıxış eləyirdi ki, həqiqətən də mənim üçün son dərəcə maraqlı idi. Mən Azərbaycana qayıdanda elə bilirdim ki, mən bəlkə də 5 il, 10 illik bir ehtiyatla, elmi tədqiqat işi ehtiyatıyla, tədris proqramları ehtiyatıyla, məsələn, paralel hesablamalar predmeti var. Mən onun mənimsədim orada və yaxud onların mühazirələrini dinlədim. Əməliyyat sistemləri və proqramlaşdırma dilləri predmetinin mənimsədim və onların mühazirələrini dinlədim. Onlar orada hansı mövzuları keçirlər, hansı mövzulara diqqət eləyirlər, daha çox diqqət eləyən sahələr hansıdır bu mövzulardan, bu predmetlərdən. Mən bu bir neçə predmetləri, yəni mənim sahəmə aid olan, mən verilənlər və biliklər bazası, intellektual sistemlər, bilik mühəndisliyi, paralel hesablamalar, proqramlaşdırma dilləri, əməliyyat sistemləri, informasiyanın axtarışı modelləri və s. predmetləri tədris edirəm. Mən Azərbaycana qayıdandan sonra 2008-ci il avqust ayının 4-də Profesor Zadə mənə söz verdi ki, o Azərbaycana qayıdacaq, gələcək və 43 ildən sonra noyabrın 9-11-i Profesor Zadə Bakutel informasiya telekommunikasiya sərgisində iştirak etmək üçün Azərbaycana gəldi. O, dövlətimizin başçısı ilə görüşdü və bundan çox məmnun oldu. Profesor Zadənin elmi irsinə həsr olunmuş Ümumdünya Soft Computing konferansı Azərbaycanda, Azərbaycanın təşəbbüsü ilə təsis olundu və 2011-ci ildən keçirilməyə başladı. İlk konferans Amerika Birləşmiş Ştatlarının San Francisco şəhərinin San Francisco Dövlət Universitetində keçirildi. Konferansın giriş sözü ilə konferansın baş katibi olaraq mən açaraq Professor Lütfizadə,
1921-ci il fevral ayının 4-də Azərbaycanın paytaxtı Bakı şəhərində anadan olub ifadəsi ilə başladım. Coffee break zamanı çox alimlər mənə yaxınlaşıb, ay Şahnaz, o axı Amerikanlı alimdir, o necə Azərbaycanda, bu həqiqətdirmi? Mən onların suallarını cavablandıraraq, əlbəttə bu həqiqətdir, Profesor Lütfizadə Azərbaycanda anadan olub. Profesor Zadənin elmi irsinə həsr olunmuş ikinci konferans Azərbaycanda. Üçüncü konferans 2013-cü il 16-18 noyabr Amerika Birləşmiş Ştatlarının Texas ştatının San Antonio şəhərinin San Antonio Universitetində keçirildi. Dördüncü konferans Berkeley Universitetində 2014-cü il. Beşinci konferans 2015-ci ildə Washington ştatının Seattle'ın Redmond şəhərində 2016-cı il Berkeley Universitetində keçirildi. Bu proqramlar Soft Computing üzrə Ümumdünya Konferansının 1-ci, 2-ci, 3-cü, 4-cü konferansları, 5-ci, 6-cı və nəhayət 7-ci konferanslarının proqramlarıdır. Bu 7-ci konferansının proqramlarıdır və hər bir konferansın materialları Springer nəşriyyatında dərc olunur. Siz görürsünüz, burada 6-cı, 6-cı Profesör Lütfizadə, Ronald Yeager, Şahnaz Şahbazova, Marek Reformat və Vladek Krenoviç. Və bundan qabaqkilar da Profesör Lütfizadə, Şahnaz Şahbazova, Marek Reformat, Ronald Yeager və Profesör Əli Abbasov. Bu konferansların əhəmiyyəti ondan ibarətdir ki, həm təcrübəli alimlər, mütəxəssislər, həm də gənc alimlər həmin məruzələrdən çox yararlanır, istiqamətlərini aydınlaşdırır, təyin edir və onu bir daha da inkişaf etdirir. Xüsusən gənc alimlər bundan daha çox yararlanırlar. Berkeley-də bir illik mənim elmi fəaliyyətim mənim həyatımda çox böyük izlər buraxdı. Elmi tədrisdən başqa Lütfizadə ailəsinin üzvü olaraq da mənim həyatımda çox böyük dəyişikliklər etdi. Mən Azərbaycana qayıdandan sonra həftədə mütləq və mütləq 3 dəfə Lütfiyə zəng eləməli idim. Əgər mən ona 2 dəfə zəng eləsəydim, o məndən soruşacaq, Şahnaz bir şey olmayıb ki? Yəni bizim Feynlə də Lütfizadənlə də münasibətlərimiz artıq doğmalaşmışdı. Mən ilin demək olar ki, 5 ayını onun laboratoriyasında, laboratoriyasının administratoru olaraq keçirirdim. O, Azərbaycan haqqında həmişə deyirdi, Azərbaycan mənim ürəyimin ən isti yerindədir və mən Azərbaycanın gələcəyinə çox inanıram. O, dünyasını dəyişərkən onun cəsədini yandırılaraq sakit okeana tökülməsi vəsiyyətnaməsini ləğv edib Azərbaycanda dəfn olunmasını Azərbaycan Respublikasının prezidentinə müraciətlə xahiş etdi. Və bugün o öz vətənində uyuyur. Allah onu rəhmət eləsin. Lütfizadənin il dönümünə onun məzarının abidəsi qoyulacaq. Bu, Azərbaycan Respublikasının dövlətimizin başçısı, başçısının sərəncamı ilə həyata keçirilir. Mən onu demək istəyirəm ki, Lütfizadə ailəsi adından Azərbaycan Respublikasının prezidentinə dərin təşəkkürümü bildirirəm ki, bu qədər diqqətlə, hörmətlə həyata keçirilir. Mənim ən böyük arzum isə Lütfizadənin rəsmi olaraq vəsiyyətnamə ilə mənə qoyduğu onun ordenləri, medalları, təltifləri, onun kitabları, onun masa stolun üzərində olan kompüteri və digər ləvazimətləri, şəkilləri, Lütfizadənin şəxsi ona aid olan əşyaları o mənə rəsmi olaraq təqdim edib. Çox hissəsini özü qablaşdırıb, verib, göndərib
Qalan hissələr isə məndədir. Mən onları Azərbaycana gətirilərək Lütfizadənin ev muzeyinin açılmasını çox arzulayıram. Mən həmçinin Lütfizadə adına küçənin, onun küçəyə yaşadığı küçəyə onun adının verilməsini və onun yaşadığı binaya onun barelifinin qoyulmasını arzulayıram. Mənim arzularım bir qədər çoxdur. Var, o bir də ondan ibarətdir ki, Lütfizadə adına Elmi Tədqiqat İnstitutunun açılmasını istəyərdim. Biliklərə əsaslanan sistemlər. Bu çox əhəmiyyətli bir Elmi Tədqiqat İnstitutu ola bilər. Burada alınan nəticələr iqtisadiyyatda, neft-qaz sənayesində, təhsildə, istənilən sahədə tətbiq edilərək iqtisadiyyatımızın inkişafına xidmət edəcəkdir. Mənim iki evladım var, Çimnaz Şahbazadə və Səbinə Şahbazadə. Bunlar ikisi də İncəsənət Gimnaziyasında fortepiano şöbəsində oxuyurdular. 10-cu sinifdə olanda Çimnaz Şahbazadə dedi, yox, mən mütləq Beynəlxalq Hüquq Fakültəsinə qəbul olacağım. Mən bundan çox təəccübləndim, çünki biz onu konservatoriya hazırlayırdıq. O, çox qısa bir müddətdə hazırlaşmaqla Bakı Dövlət Universitetinə böyük bal yığıb qəbul olundu. Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq Fakültəsini qırmızı diplomu bitirdikdən sonra o magistratura pilləsinə qəbul olundu və Ədliyyə Nazirliyinin İnsan Hüquqları İdarəsində aparıcı məsləhətçi vəzifəsinə çalışmağa başladı. O magistratura pilləsini də qırmızı diplomla bitirdikdən sonra artıq o 7 il idi ki, Ədliyyə Nazirliyində kapitan rütbəsinə qədər o yetişdi. Ancaq buna baxmayaraq o Berkeley Universitetinin LLM, yəni magistr pilləsi ilə aspirantura pilləsi arasında olan bir dərəcəyə qəbul olundu. 600 sənəddən cəmi 50 sənəd, yəni 50 tələbə qəbul elədilər və mən çox sevindim ki, mənim qızım ilk azərbaycanlı tələbə olaraq LLM dərəcəsində təhsil almağa başladı. Hal-hazırda o öz sahəsində hüquq üzrə aspiranturanın ikinci kursundadır və təhsilini bitirib inşallah Azərbaycana, öz doğma vətəninə Bəmin aldığı bilikləri, təcrübələri tədbiq etmək üçün geri dönəcək. Kiçik qızım Səbinə Şahbazadə Bakı Dövlət Universitetinin Tədbiqi Riyaziyyat Fakültəsinin informatika ixtisası üzrə bakalavr dərəcəsini almış, qırmızı diplomla bitirərək MBA magistratura pilləsini bitirmiş və bundan sonra Berkeley Universitetinin Elektrik Mühəndisliyi və Kompüter Elmləri Fakültəsinə təhsilini davam etdirmişdir. O, bir illik təhsilini davam etdirdikdən sonra Profesor Lütfizadənin laboratoriyasında elmi tədqiqat işi ilə məşğul olan tələbə kimi işləmiş və ondan sonra Profesor Lütfizadənin köməkçisinə çevrilmişdir. Hesab edirəm, bu qadın ölkəmiz üçün böyük bir kəşfdir, parlaq bir işıqdır. Bir saniyə belə itirmədən ondan istifadə etmək, biliklərini və bildiklərini dəyərləndirmək lazımdır. Vətən, vətəndaşları ilə tanınır. O, çalışdığı və olduğu hər yerdə Azərbaycanı təmsil edir. Hər yerdə Azərbaycanı təbliğ edir. Bu qürur üçün ona minnətdar olmalıyıq. Necə qadınlar, necə işlər, necə biliklər və bacarıqlar var. Adını tarixə yazdırmaq istəyən qadınlar var. Biz də oturmuşuq,
hələ də yerimizdə sayırıq, bəzən də uzun-uzun düşünürük, bəzi səbəb və bəhanələrlə özümüzə rahatlıq tapırıq. Mən bugün sizə aldığı hər nəfəsi fürsət bilib dəyərləndirməyə çalışan gələcək cəmiyyətə, gələcək nəsillərə öz töhfəsini vermək istəyən qadını tanıtdım. Bir qəhrəmanın kölgəsində qəhrəman olmaq istədim. Mənim də təsəllim bu. Salam əziz xanımlar, Zərif Qəhrəman verilişinin qadın-qadına dəstək olacaq ideyasına qoşulanlardanam. İnsanlar sevindirici hər bir şeyi xoşbəxtlik adlandırmışlar və bunu şərtlərə bağlamışlar. Ətrafın şuuru içərisində olan kəslər çox zaman toplumun qiymətləndirdiyi dəyərlərin şərtlərinə fikir verərlər və xoşbəxtliyi yalnız o şərtləri yerinə yetirdikdə tapdıqlarını zənn edərlər. Və ətrafları genişləndikcə bu şərtlərə daha yenisini əlavə etməklə daima xoşbəxtlik axtarışında olarlar. Sanki xoşbəxt olmaq üçün günü günə satarlar. O qədər xoşbəxtlik ardınca düşərlər ki, sonunda hətta depressiya halına belə üzləşərlər. Anam mənə dondurma alarsa, xoşbəxtlərin xoşbəxti olaram. Sevdiyim kəs mənə sevdiyini söylərsə, dünyanın ən xoşbəxti mən olaram fikrində olmağımızla böyüməyimizdir. Əsl xoşbəxtlik könül gözümüzün açılması ilə başlayar. Bu nöqtədə artıq istəklərimizin bizim olub-olmamasının heç bir anlamı qalmaz. Yetər ki, istədiklərimiz həyatda var olsun və yaxşı olsun. Öz şuuru içərisində olan insan çox zaman mənəvi dəyərlərə fikir verər, hər bir hədəfini müəyyənləşdirər və dəyərinin çatmaq üçün can atdığı hədəfin dəyərində olduğunu dərk edər. Pulu məqsəd deyil, səbəb seçə bilmək kimi dəyərləri önəm verən insan əlindən getdiyi üçün üzülməz və ya əlinə gələn hər hansı bir mülk onu xoşbəxt etməz. Əsl xoşbəxtlik ondan kənarda şərtlər nə olursa olsun, malik olduqlarımızdan bir addım yuxarıda yürüyə bilməyimizdir. Demək ki, insanın xoşbəxt olması üçün malik olduqlarını görə bilməsi və bunun fərqində olması yetər. Əziz xanımlar, bir sevdiyimiz olsun, bəlkə bu xəyallarımızdakı deyil, amma sevdiyinlə bərabər bir nöqtədən hər hansı bir digər bir nöqtəyə vara bilmək, bir şeyləri birlikdə var edə bilməyin dadı çox ayrıdır. Sevgimiz yaradana, vətənimizə, övladlarımıza, dostumuza yönəlsin. Kimsəsizlik çarə deyildir. Sevgisizlik və sevməyi bacarmamaq kimsəsizlikdir. Bəzən bizlər ən çox sevdiyimiz və ən çox sevgiyə layiq olan insanlara səni sevirəm deməyi əsirgəyirik. Qarşımızdakından sevgini umuruq. Lap elə indicə sevdiklərimizə sarıla bilmək, etdiyimiz xətalara görə sənə üzr istəyirəm söyləyə bilməyin özüdür xoşbəxtlik. İnsanı xoşbəxtliyə aparan səbəblərdən biri münasibətlərini qorumağı bacarmasıdır. Buna isə bizlərdə olan dəyərlər və mənəvi keyfiyyətlər imkan verir. Əgər bizlər münasibətlərimizdə tamlığı istəyiriksə, o zaman özümüzdə olan əksiklikləri düzəltməkdən başlamalıyıq. Bəzən xoşbəxt günlərimizi paylaşdığımız bəzi insanlar vardır ki, onları itirmək bizi qorxudar. Bilin ki, bir şeyləri qazanmaq üçün mütləq itirməliyik də. Elə insanlar vardır ki, bizlərin göz yaşlarından və təbəssümündən bir şey anlamaz və onlar üçün duyğu və münasibətlər bir önəm daşımaz. Bəzən onlar çox mülayim və mehriban olaraq bizlərə sıx sarılar, bəzən də acımadan əziyyət verərlər. Ətrafımızda olan çevrəmizə baxaq. Bizi daima aşağı dartan, itirmək barədə danışan insanları ətrafımızdan təmizləyək. Hətta onları elə bir uzağa qoyaq ki, yerləri böyük bir boşluqda qalsın. Sanki süd dişlərinə bənzəyərlər ki, onu çıxartdığımızda yeri daha böyük qalar və daha güclü və möhkəm olan, daima bizimlə addımlayan dişlər onu əvəz edər. Əziz xanımlar, bilin ki, dəyərlər toxunula bilən şeylərdə deyil, toxunulmayanlardadır və əsl kamil olan insan dəyərlərini itirdikdə özünü bədbəxt sayar. Pul bizim həyatımızda məqsəd deyil, səbəb olmalıdır. Hətta o dərəcədə ki, itirdiyimizdə belə, olmasa belə cömərtliyimizi və səxavətli olmağımızı itirməyək və paylaşmağı bacaraq. Əgər bir gənc qız yol ilə gedərkən ağacların müxtəlifliyini, çiçəklərin gözəlliyini görərək özünü xoşbəxt saya bilmirsə, bir ana övladı başıma sığal çək dedikdə o anın xoşbəxtliyini çıxara bilmirsə, bir qadın hər gün pəncərəsini açdığında, günəş işığına baxdıqda və quşların səsini dinlədikdə özünü xoşbəxt saya bilmirsə, xırda hadisələrdə özünü xoşbəxt görə bilmirsə, o zaman böyük hadisələrin də onu xoşbəxt etməsi mümkün deyildir.
Əziz xanımlar, gəlin bir həyat düşünək ki, gözəl olmasını istədikcə davam etsin. Gəlin bir dərd, çətinlik düşünək ki, biz dur dedikcə dura bilsin. Gəlin bir dost düşünək ki, bir sadiq olduqca sadiq ola bilsin. Gəlin bir yar düşünək ki, biz sevdikcə sevə bilsin. Gəlin bir yaradan düşünək ki, nemətlərimi daima yada sal və nemətlərə şükür et ki, artsın söyləmişdir. Odur ki, bir daha görüşərik zaman ayırıb. Dünya hətta gözləsin ruhumu oxşayan ətri qoy gətirsin uşaqlıq rəhməsin.